Azərbaycan dövləti xarici ölkələrdə olan vətəndaşlarını bu dəfə də darda qoymadı, onların köməyinə çatdı. Ukraynadakı vəziyyətlə əlaqədar ölkəni tərk edərək qonşu dövlətlərə keçən soydaşlarımızın təxliyəsi üçün ötən gün Rumıniya ərazisindən reallaşdırılan 3-cü charter reisi yerli vaxtla saat 9:20-də Heydər Əliyev Beynəlxalq Hava Limanına inib. Charter reisi ilə 168 Azərbaycan vətəndaşı Bakıya gətirilib. Təxliyə edilənlərin əksəriyyəti qadın, uşaq və həssas kateqoriyadan olan şəxslərdir. Prezident İlham Əliyevin tapşırığı ilə Azərbaycan Hava Yolları aviaşirkəti Ukraynadakı hadisələrlə bağlı vətənə qayıtmaq arzusunda olan həmvətənlərin daşınması üçün hər gün təxliyə reisləri yerinə yetirəcək. Reislər ödənişsiz həyata keçirilir. Bugünədək Ukraynadan 4000-ə yaxın azərbaycanlı sərhədi keçib. Bugün 170-ə yaxın Azərbaycan vətəndaşı 4-cü charter reisi ilə Azərbaycana gətiriləcək. Təxmini 1500-2000 nəfəri təşkil olunub, hamıya da yer var rahat şəkildə. Biz Azərbaycan xalqı mehriban milləti, səmimi milləti, həmişə uşaqlara, qadınlara öncəlik vermişik. Necə təşkil edildi? Möhtəşəm şəkildə, çox gözəl təşkil olundu. Düşünürəm ki, Kiyevdə çox az adam qaldı. Yəni, getmək istəyənlərin 90-99%-ini yola sala bilmişik. Bəs digər regionlar, xüsusilə Xarkov? Xarkova indiyə qədər 3 dəfə təxliyə həyata keçirilib, çətinliklər var, amma orada da bizim fəxri konsulluq, bir də diaspora nümayəndələrimiz işləyirlər ki, cəmaat təxliyə eləsinlər. Xarkovdan ən təhlükəsiz nəqliyyat vasitəsi qatarla da vətəndaşlar təxliyə edilir. Artıq 800-dən çox azərbaycanlı Xarkovdan Moldova istiqamətinə çatdırılıb. Nuray Mustafa, Amal Alışarlı, Bağır Kərimov, ASTV Xəbər.